Her vaxtınız xeyir dostlar. Size bir məsləhətim var, çok ciddi məsləhətdir. Evde, eşikte ne var, hamısını satın çevirin dollara. 2 manattan, 3 manattan, 4 manattan, 5 manattan neçədən geldi, alın yığın başınızın altına, koyun yastığın altına. Bak ben de evde ne var, hamısını satmışam, eləmişəm dollar. Bak yığmışam hamısını, bura bak görürsünüz, görürsünüz, bak dollardır, dollar. Ha, evde bir cədənə o 1-2 kartinka kalıp, onları da sabah aparacağım bazara satmağa. Dollar eləyib kardeş, koyun başınızın altına, rahat yatın, çörek de yemeyin, çay da içmeyin, təki dollarınız olsun. Heç nəyə etibar yoxdur, bu hakimiyyət sizi məhv eləyəcək, onu bilin, sonunuza qədər gedəcək.